çöre. Bu markete gidilir, bu markete gidilir. Hiçbiri kabul edilir. Sumqayıtda Bakı istehsalı olan çörəklərin satışı qadağan olunub. Sumqayıtda Binə çörək zavodundan mal gətirən sürücülər belə deyirlər. Dediklərinə görə artıq 3 gündür ki, marketlər, mağazalar onlardan mal götürməkdən imtina edirlər. Deyirlər ki, onlara bu qadağa Sumqayıt şəhər icra hakimiyyətindən qoyulub. Hansı marketə gedirik, deyirlər icradan şikayət edirlər, nəm sizin çörəyə olmaz, neynəmək olmaz, sıxışdırırlar. Qəti qərar qoyulub ki, başqan gələn çörəklər, ümumiyyətlə tək bizim çörəklər, qeyri çörəklər də başqan gələn çörək gəlir. Hamısı yəni qadağa qoyurlar, post qoyurlar ki, yəni maşınlar. Sonra qanunsuz gəlib ilişirlər maşınlara, avtomobil maşın dolu iştirafına, çörək dolu iştirafına maşınlarımızı. İmkan verilən çörəklər paylaşır. İstəyən dükan bu ilə axtarıb götürmüş çörəyimizi. Elə alıcılar da dükan-dükan gəzib, Bakı istehsalı olan çörək axtardıqlarını deyirlər. Onların sözlərinə görə indi əksər dükanlarda ancaq Sumqayıt çörək zavodunun məhsulları satılır. Camaatsa çıxış yolunu istədikləri çörəyi elə çörək maşınından almaqda tapıblar. Sumqayıt çörəyi əgər keyfiyyətlidirsə də qoy ondan dayansın böyür-böyürə. Mənim xoşuma gəlir, onu alıram da. Niyə, nəyə görə imkan vermirlər onu satmağa? 5-6 dənə mağaza girmişəm bu çörəkdən. Bakıdan çörək gətirən sürücülər də, Bakı çörəyini soraqlayan alıcılar da bu durumdan çıxış yolu axtarışındadır. Sumqayıt şəhər icra hakimiyyəti isə bildirir ki, belə bir problem yoxdur ki, hələ bir ondan çıxış yolu da ola. Qurum Azadlıq Radiosunun suallarını cavablamasa da, yerli mətbuatı açıqlamasında icra hakimiyyətinin baş məsləhətçisi Eyvaz Qocayev deyib ki, sahibkarları çörəklə bağlı hər hansı qadağa qoyulmayıb. Kim nə çörək istəyirsə onu satır. Mağaza sahibləri Azadlıq Radiosuna danışmaqdan imtina ediblər. Alıcıları isə indi bir sual maraqlandırır. Sahibkar mağazasında tələbat olan malı satmaqdan niyə imtina etsin ki?